Salam əziz izləyicilər, bugün biz sizə balıqlı plov hazırlayacağıq. Çapaq balığından da buna quru balıq da deyirlər, marketlərdə satılır. Düyümüzü yumuşuq, biraz isladırıq, duz əlavə edirik. Lobyamız da artıq hazırdır, düyünü süzəndə ora əlavə edəcəyik. Balığımızı da qoyuruq pişməyə. Artıq balığımız hazırdır, soyandan sonra tıxından təmizləyirik. Və kiçik hissələrə ayırırıq. Düyünün süzülməyini sizə göstərmirik, əvvəlki videolarda var. Bu yemək çox ləzzətli yeməkdir. Bu yeməyi mən uşaqlığımdan xoşlayıram və məsləhət görürəm ki, siz də hazırlayasınız. Həm çox sadədir, həm də çox ləzzətlidir. Artıq düyümüzü süzmüşük və qazana əlavə edirik. Sarı kök səpilir və qoyulur dəmə. 40-45 dəqiqəyə düyümüz hazır olacaq. Yeməyimiz hazırdır. Bu da bizim turşularımızdır. Çox da gözəl və ləzzətlidir. Bu da plovumuz. Artıq yeməyimiz hazırdır. Siz də hazırlayın. Nuş olsun. Videomu bəyəndiyisiniz, kanalıma abunə olub like etməyi unutmayın. Sağ olun. Allaha emanət olun.